Ərəb dövlətləri liqası və İslam əməkdaşlıq təşkilatının sammitlərinin ayrı-ayrılıqda keçirilməsi planlaşdırılsa da, son anda Səudiyyə Ərəbistanının Xarici İşlər Nazirliyi zirvə görüşlərinin birləşdirildiyini açıqlayıb. Toplantının çox mürəkkəb bir zamana təsadüf etdiyini deyən Səudiyyə Ərəbistanı Krallığının vəliyyəti Məhəmməd bin Salman, Qəzzada minlərlə mülki şəxsin xəstəxana və ibadət yerlərinin hədəfə alınmasını qətiyyətlə pisləyib. O, Qəzza zolağında hərbi əməliyyatların dərhal dayandırılmasına və humanitar dəhlizlərin açılmasına növbəti dəfə çağırış edib. Sammitdə çıxış edən Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan da ilk növbədə ateşkəs elan olunması və Qəzzaya humanitar yardımların maniyyəsiz olaraq çatdırılmasının təmin olunmasının vacibliyinə diqqət çəkib. Gelinən aşamada birinci önceliğimiz ateşkəsin sağlanması və insani yardımların kesintisiz şekilde ulaştırılmasıdır. Acil olan birkaç saatlik fasıla değil, kalıcı ateşkestir. Birleşmiş Milletler Filistin Özel Raportörü Francesca Albanese, İsrail saldırılarına 4 saat ara verme kararının alaycı ve zalimce olduğunu ifade ediyor. Biz de söz konusu karara aynı şekilde yaklaşıyoruz. Ayrıca insani yardımlar kesintisiz ve sürekli olarak gerçekleştirilmelidir. Hastaneler başta olmak üzere acil ihtiyaç içindeki yerlere akaryakıt ulaştırılması hayati önemlidir. Birleşmiş Milletler İnsani İşler Koordinasyon Ofisi Sözcüsü, yardım tırlarının ulaştırılmadığı Gazze'nin kuzeyini cehenneme benzetmektedir. Zirve görüşünde çıkış eden İran Prezidenti İbrahim Reisi, Gazze zolağında hərbi əməliyyatlar dayandırılmadığı təqdirde İslam ülkelerini İsrail'e karşı mübarizədə Fələstinlileri silahlandırmağa çağırıb. Qətərin əmiri Şeyx Təmin bin Həməd Əl-Tani isə regionda gərginliyin azaldılması, mülki əhalinin qorunması istiqamətində bütün diplomatik səyləri dəstəklədiklərini bildirib. Fərda Abbasova, ATV Xəbər.